Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnətdaram bizi izlediğiniz için. Bəzi terrorizmi və işğalçılıq siyasətini dəstəkləyən ölkələrin hərbiçilərinin şər böhtan xarakterli ittihamları qəbul edilməz və cəfəngiyyətdir. Oxu24.com xəbər verir ki, bunu Müdafiə Naziri General Polkovnik Zakir Həsənov xidməti müşavirədə deyib. Azərbaycan ordusunun uğurlu əməliyyatlarını həzm edə bilməyənlər tərəfindən səsləndirilən fikirləri şərh edən Müdafiə Naziri heç kəsin bizimlə təhdid dilində danışa bilməyəcəyini vurğulayaraq, terrorizmi və işğalçılıq siyasətini dəstəkləyən bəzi ölkələrin hərbiçilərinin şər böhtan xarakterli ittihamlarının qəbul edilməz və cəfəngiyyət olduğunu bildirib. Möhvəzi Heydəri öz cəfəng fikirlərində Azərbaycanda güya siyonist qüvvələrin olması və 44 günlük vətən müharibəsində Azərbaycanın Suriyadan gətirilən IŞİD terroristlərindən istifadə etdiyini və onların hələ də ölkə ərazisində olduğunu iddia edib. O, eyni zamanda İran tərəfindən Ermənistan ilə sərhəddə dəyişikliklərə icazə verməyəcəyini deyib.